Dövlət proqramlarının uğurla icrası Şəрур rayonunda da davamlı sosial-iqtisadi inkişafı təmin edib. Bunun nəticəsidir ki, İlbəyl il rayonunun ən uçqar kəndlərinin belə siması dəyişir. Tikinti-qurğuculuq işləri sakinlərin rahat yaşayışını təmin edir. Abadlığı və müasir inkişafı ilə diqqəti cəlb edən Şəрурda cari ildə də qurğuculuq işləri davam etdirilir. Rayonun Çərçiboğan və Dərvişlər kəndlərində aparılan kompleks qurğuculuq işləri artıq yekunlaşmaq üzrədir. Çərçiboğan kəndində məktəb binası müasir dizaynda yenidən qurulur, yeni musiqi məktəbi, kənd və xidmət mərkəzləri Həkim ambulatoriyası tikilir. 2 mərtəbədən ibarət olan çərçiboğan kənd məktəbinin binası 540 şagird yerlikdir. Binada uşaq və gənclərin təlim-tərbiyəsi üçün bütün imkanlar yaradılar. Məktəbdə müasir təchizatlı sinif otaqları, kimya, bioloji və fizika laboratoriyaları, elektron lövhəli siniflər, kompüter otaqları, hərbi və şahmat kabinetləri, idman zalı və bufet yerləşəcək. Kənddə tikilən yeni 3 mərtəbəli musiqi məktəbinin də müasir tədris şəraiti olacaq. Binada direktor və müəllimlər otaqları, musiqi, ədəbiyyatı, solfejçi, nağara, qarmar saz, kamança, nəfəs lalətlər, tar, fortepiano, xanəndəlik ixtisasları üçün sinif otaqları, konsert zalı və kitabxana yerləşəcək. Məktəb bütün musiqi alətləri və əyani vasitələrlə təmin ediləcək. Dövlət qurumlarının vahid məkanında fəaliyyət göstərəcək kənd mərkəzi isə 2 mərtəbəli olacaq. Yeni istifadəyə veriləcək həkim amblatoriyası müasir tibbi texniki imkanları ilə kənddə müalicə, profilaktika işlərinin səmərəli təşkilinə şərait yaradacaq. Çərçibəğan sakinlərinə daha bir ərmağan isə xidmət mərkəzi olacaq. Belə ki, mərkəz istifadə verildikdən sonra sakinlərin gündəlik məişət tələbatının ödənilməsi və yeni iş yerlərinin açılması baxımından mühüm əhəmiyyətə malik olacaq. Burada ərzaq, sənaye və təsrifat malları mağazaları və bir neçə xidmət sahəsi fəaliyyət göstərəcək. Qeyd etdiyimiz kimi rayonun Dərvişlər kəndi də quruculuq tədbirlərindən öz nəsibini alıb. Kəndin 198 yerlik məktəb binası yenidən qurulub, kənd və xidmət mərkəzləri tikilib. Bu obyektlərdə də sakinlərin rahatlığına xidmət edəcək hər cür şərait yaradılacaq. Hazırda sakinlərin istifadəsinə veriləcək sosial obyektlərdə onun tamamlama işləri görülür. Mahmud Seynov, Şövqət Kərimli, Vurğun Bağrov xəbərlər.